ansamblin göz mıncığı deyə Sadiq. Bravo, bravo. Axşamınız xeyirli olsun. Ay Bəhmən, bu teplə o kəpənəyi heç kim tuta bilməz. Dan da dan da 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 dan da dan da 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 dan da dan da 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 dan da dan da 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 dan da dan da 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 kəpənək uçar, ümumiyyətlə ələ gəlməz o kəpənə. Necə? Axşamınız xeyir olsun. Yaz vaxtı deyənə özümüz o tempdə qədər ki, heç kim tuta bilməsin o kəpənəyi. Hə, heç nə. Mirzə dayı bilseydi rəhmətliyi hiç oxumazdı. Nə bilirdi ki, neçə illər keçəcək, Bəhmənin özünün versiyası olacaq kəpənə ilə bağlı. Heç nə deyirəm ki, qoy belə olsun. Axşamınız xeyirli olsun, Uğur Ansambli. Necəsiz? Yaxşısız? Həmişə yaxşı olun. Hamının yerinə Sadiq cavab verir. Bəlkə biri deyəcək ki, ay Mətən xanım, mənim dərdim var, danışmaq istəyirəm. İmkan vermir ki, dırpır, bir dənə də getdim. Ay aman, studiya, göy, libasım göm göy, nə gözlə, qəşək də eləmi? Qəşəng olar da, çünki elə deyim, Lady Şarımdan göndərirlər mənə bu gözəl libasları. Lady Şarım, şarımlı giyinən xanımlar, əzizlərim, mütləq şəkildə siz də gedin, endirim kampaniyaları var Ramazanla bağlı, bir yararlanın, görün nə var, nə yox. Yararlanmaq demişkən. Bu insan da öz yaradıcılığından, həmişə potensialından, özünə və ətrafdakı dostlarına çox xeyirli yararlanır. Bu çox önəmlidir insanın həyatında. Gözəl bəstələri var. Ümumiyyətlə, daxilən çox ziyalı bir insandır. Çox sevirəm Elçin Cəfərovu. Niyə? Çünki onun daxili mədəniyyəti mənim üçün yetərlidir. Mahnıları da keç nədə. Adamı aparır, day qaytarmır bu tərəfə. Elçin Cəfərov gəlir, gəlsin! Niyə Elçinin mahnıları adamı aparır, day qaytarmır? Qalırsan elə orada. Havası biraz uzun çəkir də. Necəsən, ay? Yaxşı, şükür Allah, hər şey qaydasında. Yaxşı, çox gözəl. Tamaşaçıları salamlayıram. Yolda tıxac var deyəsən. Yolda dəhşətli tıxac var. Hansı istiqamətlərdə bir insanlar da bilsin ki, orada... Mən artıq bir saat qalmış çıxıram evdən. Bir saat qalmış. İki gəlim çata bilim. Əvvəl yarım saat qalmış, biraz gecikirdim. İndi bir saat, canım sayıcı. İndi bir saat qalmış. Xoş gəlmisən. Yeniliklər var və olacaq inşallah. İnşallah, inşallah. Saçlarının ağartısı da çoxalıb. Nə səbəbdir, nə olub? Keçən dəfə gələndə az idi. Yoxsa pörüşk eləmirsən? Yox, yox, elə şeylərlə işim yoxdur. İşin yoxdur. Bu işıqdır da düşüb saçma. Sən mənim canım, işıqı demişəm ki, bu tərəfə eləməyin də, işıq düşür. Oxu, işıqlı dünyamızdan oxu. Dünyanı demühtəşəm edən varmı? Xəyalıma sənin qədər gələn varmı? Gedən varmı? Bu dünyada mənim kimi bircə nəfər sevən varmı? Nəfəsinin alovunu mənim qədər bilən varmı? Bu dünyada mənim kimi bircə nəfər sevən varmı? Nəfəsinin alovunu mənim qədər bilən varmı? Ölümünə sevənlər vardı, mən onlardan birisiyəm. Ağlım gedir başından, mən də xəstə birisiyəm. Ölümünə sevənlər vardı, mən onlardan birisiyəm. Ağlım gedir başından, mən də xəstə birisiyəm. Bu dünya
dünyada senin kadar yüreğime yatan var mı? Senin kimi gem kederi düşüncemden atan var mı? Biraz sükut olsun diye gel kucakla sen sesimi. Hisselerin darhıran tesrala nefesimi. Ölümüne sevenler vardır, ben onlardan birisiyim. Ağlım gelir başına, ben de hasta birisiyim. Ölümüne sevenler vardır, ben onlardan birisiyim. Ağlım gelir başına, ben de hasta birisiyim. Sözler özünündü. Bir dakika, bir gelebilirim ki sen özümü itirdin mahnıda. Elə bildim burada var mikrofon səndə. Musiqisi Fərid Kərimlinindir. Ay Fərid, sən məni öldürəcəksən Fərid. Sözləri Tural xanindir. Çox gözəl bir işdir, əsərdir. Çox gözəl mahnıdır. Musiqini yəni necə yazmaq olar bu cür musiqini Fərid? Bəli. Mən xahiş edirəm bizim komandadan. Ah, Vüqar, üzünü görək, ay Şəfiyev, qadasını alaram. Nə olar, Fərid bir gün çağırın bura. Mütləq, Fərid Kərimli, mütləq. Danışarıq Fərid Kərimli ilə. Sənlə danışmaq lazım. Vüqar, get. Hə, deməli üçün, mütləq onu gətirin bura. Mən, nə deyir? Həqiqətən də, Fərid, möhtəşəmsən. Ya, ürəyi gözəldir, həqiqətən, gözəl yazır. Sözlər kimindir? Sözlər Tural xaninin. Çox qəşəngdir. O da çox qəşəng yazır. Gözəl də təqdim etdin ki, oxudun sən. Bəli, əsas olan odur ki, bəstəkarım və söz yazarım mahnısını indi söhbət məndən getmir, ümumiyyətlə. Müğənni gərək çatdıra bilsin. İnsanlara çatdıra bilsin. Məsələn, məs Araz FM-in bizdə ad günü idi. Yeni Avaz bir layihəsində. Həmişə, məsəl üçün, o mahnını Zamiq Hüseynov oxuyub. Sən necə də gözəlsən. Bəli. Dünən. Bu günləri qulaq astım. Faiq Ağayevin. Faiq Ağayevin mənim gözümdən. İnstagram səhifəsində. Çox fərqli bir şey oxuyub. Doğrudan da, yəni illərin sənətkarıdır, çox gözəl oxuyur, çox qəşəng. Hamı da bəyənib, yəni bəyənməyənlər. Bəli, bəyənməyən yoxdur. Elçin, xoş gəlmişsən əzizim, əyləş. Deməli, eşitdim ki, o gün bir nəfər qala tikir özünə. Dedim, buy, neynirsən bu qalanı? Deyir, ay mətanət, tikmirəm ki, özüm qalam. Deyir, tikirəm ki, izim qala, onun izi qalacaq. Həm xarakterçə, həm özünün belə gəlişi ilə, oturuşu ilə, duruşu ilə və elə mahnını bax bu dəqiqə bizə təqdim edə gəlmək istəyir. Ceyhun Qala gəlsin. Qaytar illərimi, sənlə xoş günlərimi, sanma ki unutmuşam sevməyi, sevilməyi. Gəl qaytar illərimi, sənlə xoş günlərimi, sanma ki unutmuşam sevməyi. Yavaş yavaş eşqə düşdü ürəyim günü-gündən. Saçının tellərinin ətrin aldı sevməyim. Kimlər nə deyir desin, ala bilməz səni məndən. Bu canım istəməyir başqa canda döyülməyi. Səndən öncə sevmədim, keçmişimi silirəm mən. Eşqin öyrətdi mənə sevilməyi, sevməyi. Daha öz həyatımı tək təsəvvür eləmirəm mən. Bu canım istəməyir başqa canda döyülməyi. Gəl qaytar illərimi, sənlə xoş günlərimi, sanma ki unutmuşam sevməyi, sevilməyi. Gəl qaytar illərimi, sənlə xoş günlərimi, sanma ki unutmuşam sevməyi, sevilməyi. Gəl qaytar illərimi, sənlə xoş günlərimi, sanma ki unutmuşam sevməyi, sevilməyi. Gəl uzanım dizlərinə, yenə baxım gözlərinə.
Sən küsüb inciyir, səndən ə xəbərdir Bilmirəm könlün alım, ya öyrədim sevməyi Gəl keçib gedən zaman deyil, valla bir ömürdür Ələ düşməz vallar dadını çıxar o günləri Səndən öncə sevmədim, keçmişimi silirəm mən Eşkin öyrətdi mənə sevilməyi, sevməyi Daha öz həyatımı tək təsəvvür elənirəm mən Bu canım istəməyir, başqa canda döyünməyi Gəl qaytar illərimi, sənlə xoş günlərimi Sanma ki unutmuşam, sevməyi, sevilməyi Gəl qaytar illərimi, sənlə xoş günlərimi Sanma ki unutmuşam, sevməyi, sevilməyi Unutmuşam sevmeyi, sevilmeyi Gel usalım dizlerine, yine bakım gözlerine Koyma ayrılık düşer bizim bu sevgimize Sən necəsən? Yaxşıyam. Bu arada bildiyimə görə dostlarımla bir yerdə dəvət eləmişsiniz. Möhtəşəm enerjisi var studiyanın. Bizə izləyən bütün Azərbaycan və dünyada yaşayan Azərbaycanlıları Ramazan ayının bu gözəl günlərində hər kəsi salamlayırıq. Oruclarınız qəbul olsun və nə vaxtı görüşmürdük? Görüşdük nə vaxtı? Görüşdük nə asan, ayrıldıq. Görüşdük nə vaxtı? Burada Günay İbrahimli idi, sən idin. Günay, mən Elməddin Cəfərov. Sonra elə deyəsən biz... Sonra da reklamlar, həmişə belədir. Deməli... Sadiq, çıx, ərzə yaz, çıx işdə. Çıx, çıx. Reklamdan sonra Sadiq olmayan. Reklam. Sağ ol, rəhmətli İlhamə xanım qəşəng oxuyurdu bunu. Deyirdi, qaşqabağın yerlə gedir. Bizim verilişdə heç kimin qaşqabağı yerlə gedə bilməz. Elə verilişə gəlirsiniz ki, rahatlıq burada, istirahət burada. Veriliş deyil ki, kurortdur, kurort. Bəli, sadəcə, kurorta gedəndə o vaxtı nə verirdilər? Belə deyək də, zavoddan nələrsə alırdı ya valideynlərimiz. O vaxt nə verirdilər belə? Adı da yadımdan çıxdı. Neçənci təvəllüd səki? Mikrofonu götür, görün. O dövrün uşağı olmuyor. Neçənci təvəllüd səki? Hə, nə, nə? Zarar. Pütövka deyirdilər. Biz elçin, mən, biz bilmirik belə şeylər. Ay, pütövka verirdilər. Pütövka, yəni... Mən bir şey demək istəyirəm. Bu xanımı, elçin, sənin yanında var mikrofon? Məsəl üçün, insanı məsəl üçün... Adını çəkəndə bir kəlmə ilə assosiasiya edirsən də ki, bu cürdür. Məsələn, ayanın adını çəkəndə
Ceyhun Qala nə deyir? Bir sözlə ifadə edəcəksən. Bax, Ayan Baba Kişiyeva, nə? Kim? Bax, necə? İdealı bir ifaçı xanım. İdealı bir ifa. Yəni ki, belə deyən, belə sözünü deyən. Sözünü belə, deyən. Belə. Elçin. Bahalı. Bahalı və mən də dörd hərfdən ibarət bir söz deyəcəm. Ayanın adı gələndə deyirəm, zövq, nöqtə. Bəli, Ayan gəlir, Ayan, Ayanımız gəlir. Qız elə bir verilişə podiuma çıxıb. Gəlişini gördüm. Həm efir, həm podium. Aha, lap yaxşı. Ayan xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Bu ilan dərisini hardan tapmışsınız belə? Onu Prins Cəmaldan soruşun, deyəcək. Eləmi? Qorxmadınız bu ilan dərisini geyinəndə? O öldürmüşdü artıq onun dərisi soruşanda. Öldürmüşdü, Ayan, xoş gəlmişsən, əzizim. Xoş gördük, canım mənim. Eşitdin mi dostlarının sənin haqqında dediyi sözlər? Möhtəşəmsiz, möhtəşəm. O qədər gözəl insanlardır ki, Ayanı da gözəl görürlər. Yəni, Ayan o qədər də yaxşı insan deyil çünki. Ayan, saç düzümün ideal, qeyiminə uyğun. Təşəkkür edirəm. Neçə saat oturdun salonda? Artıq 4 saatda hazırlıq prosesləri gedir, amma bu libas özəl bugün... Sənin üçün. Bəli, mənim üçün, bu efir üçün hazırlanıb. Bravo, bravo. Mən sənə təşəkkür edirəm ki, bax, bu cür hazırlıq görürsən. Sevə-sevə hazırlaşırıq. Çox sevirəm, səni bilirsən. Bu qarşılıqlı da biləsiniz, sizin pozitivliyiniz insanlara qarşı, tək mənə qarşı yox, sevinclə, belə deyək, pozitivliklə, hörmətlə yanaşmanız mənim çox xoşuma gəlir. Və elə belə demədim ki, Ayanın adı çəkiləndə yalnız bu sözü deyirəm, zövq. Çünki bu insan hər şeyə zövqlə yanaşır. Ayanın mahnısını da elə zövqlə dinləyək, görək qızımız nə oxuyur. Gəl. Yüz dərdin üstündən əzir keçir bir gülüş, min kədərin bağrını dəlir keçir bir sevinç. İnsanı ucaldır, sevdirir özgüvən, çoxlarını susturur bir baxış, bir sükut. Ürək məni yaşadı, mən də onu yaşatmalıyam. Çoxu məncə daha silinməli, ürəkdə yer boşaltmalıyam. Gülüş atacağım, dönenlerin kısasın ele alacağım. Gelen gelmesin, gedene sağ ol. Dönenleri tekrar yola salacağım. Cahan dursun, havalı seyrime. Her zaman güleceğim, çoxunu derde bile salacağım. Her gün bir deli gülüş atacağım, dönenlerin kısasın ele alacağım. Gelen gelmesin, gedene sağ ol. Dönenleri tekrar yola salacağım. Çoxunu dərdə belə salacağım. Çox şeyə sahiblik şərt deyil əzizi, ehtiyacı aşəyə duymaq gərək. Həyatda həyatın oyunu var, səhv zamanda doğru, doğru zamanda yanlış adam çıxar qarşına. Ürək məni yaşadır, mən də onu yaşatmalıyam. Çoxu məncə daha silinməli, ürəkdə yer boşaltmalıyam. Hər gün bir dəli gülüş atacağım, dinənlərin qisasın elə alacağım. Gələn gəlməsin, gedənə sağ ol. Tekrar yola salacağım, cahan dursun, havalı seyrime. Her zaman güleceğim, çoxunu derde belə salacağım. Her gün bir deli gülüş atacağım, dönenlerin kısasın elə alacağım. Gelen gelmesin, gedene sağ ol. Dönenleri tekrar yola salacağım, cahan dursun.
çoxunu dərdə belə salacam. Atacağım dünellerin kısasın ele alacağım gelen gelmesin gidene sağ ol dönelleri tekrar yola salacağım cahan dursun havalı seyrime her zaman güleceğim çoğunu derde dele salacağım. Ay maşallah, ay maşallah, ay hoş gelip ayan eyleş azizim Müreyyen harda istiyor. Eyleşim eyleşim canım. Oo, bu ara geçsen bu kaşlı brilliantları aparırsam özünden. Yes baby. Sen benim canım. Aparırım. Ne güzeldi ki bu parıltıya bakı. Neçe brilliant taşı var bunun? Amısı sade taşlardı. Swarovski olar. Esas brilliant özüm. Sırhan sana deyəsənə səmani oldu. Biraz ağırda alışmamışam belə aksesuarlara, ama olsun. Olsun, eybi yok deyir, qurban tələb eləyir, gözəllik. Həm də pul tələb eləyir. Mən rahat eləşin. Bu xanımım, bəzən deyirlər ki, görəsən sevinç diyeta saxlayır. Mən deyirəm, yox. O xanım işləyə-işləyə bütün çəkisini itirir. Ay balam, alpinistdir. Daha dırmanmağı var, görmüşəm. Operatordu, rejissördü, aktrisadı, nə bilimi, səs rejissorudu. Hardan deyirsən, oradan xəbər verir və ən əsası gözəl xanım və anadı. Sevinç Əliyeva gəlir, uy, gəlsin. Səsi yox, yox bir, ben gördüm demedim müğənni. Bütün sahələri sadaladım, gəlin bir salamlaşaq. Sevinç xanım, xoş gəlmişsən əzizim. Xoş gördük. Aha. Qonaqlarımızı da salamlayıram. Aha. Sizi salamlayıram, sizə sürpriz elədim. Gəldim. Yaxşı elədin. Hə. O peşələrin yarısının sahibi deyiləm, amma işləyə bilərəm. Yox, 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 yox. Sən hər şeyi bacaran bir xanımsan. Ona görə o cür təqdim etdim səni. Çünki hardan baxırsan, sevinc o qapıdan çıxır. Əslində, bu gözəl bir şeydir. Və daim hərəkətdə düşünmək və axtarışda olmaq. Seva, bu sənin xarakterindədir. Ona görə səni bu münasibətlə təbrik edirəm. Çox xoş oldu ki, sevinc ilk dəfədir bizim verilişdəsən. Bəli. Bir də axırıncı dəfə olsun. Sağ ol. Sevinçkamız xoş gəlib. Bəli, beləliklə qonaqlar hamısı gəldi, əhvalımız düzəldi. İki gözəl xanım, qalalar quran, qalaları sahibi Ceyhun. Bilsəydim belə gözəl xanımlar doğrudan çox hazırlaşardım. Çox hazırlaşardım. Məsəl üçün, neyi məsəl üçün? Məsələn, gedərdim biraz daha yaxşı, biraz mayaq bıraxardım üstümə ki, belə gözəl xanımlar. Başa düşmədim. Nə olub gülkümə ağappaq geyinib gəlmisən? Günahların rəng. Yox, yox, yox. Özəldi. Niyə ki? Rahat, rahatdır. Nə bilim, yəni, deyirəm... Sən mənim canım, vaxtım var. Get o bir saat 8-dən sonra gələrsən. Gələk, nə cür gələcəsən, nə demək istəyirsən? Siz istəyirsiniz, bir dəfə də dəvət edin. Baş üstə, həmişə gəlin, həmişə gəlin. Həmişə üzünüz, bax, bu cür gülsün, çünki pozitiv bir verilişdəyik və beləliklə verilişimiz sadiq. Bu andan etibarən başlayır, çünki bütün qonaqlarımız gəldi. İndi kim danışmaq istəyir? Mən. Ayan, ümumiyyətlə, hər sahədə biz o qızı görürük. İstəyirik ki, Xəzər telekanalında, bizim Xəzər mərkəzində mühasibatlığa işə götürək. Çünki hər şeyin öhdəsindən gələ bilir, düzdür? Ən əsasda pulun. Pulun, ən əsasda pulun. Və çox gözəl, belə deyək, ən bloggerdir, tiktokerdir. Bütün kerlər ona aiddir. Ker, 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 ker. Gəlin bir neçə videosuna baxaq. Bu qız hətta dublajda da işləyirmiş, onun da xəbərim yoxdur. Nə bilim, bunlar necə vaxt tapır? Mən baxıram da hər kəs. Sən mənim canım. Seçimləri mən edirəm, bəli. Kim mənə bunu qadaqa eləyə bilər? Özüm qərar vermişəm, sadəcə özüm bilirəm bunu. Yaxşı eləyirsən. Biləməyim belə, TikTok.
Baxaq, danışmıram. Baxaq, mən lal. Mama zəng eləmişdi, Natavanla danışmışdı, söhbət eləmişdi. Zəng elədi, dedi ki, mənim oğlumu qaytar, mən oğlumu istəyirəm. O da qayıtdı, dedi ki, yuxuda görərsən sən oğlumu. Belə sözlər dedi, o da hisslənmişdi. O da hissləndi, qayıtdı, dedi ki, mən sənə oğlumu qaytarmayacağım, nəmini inəməyəcəm. Deyir, istəyirsən oğlumu deyir, verəcəm sənə deyir, oğlumu deyir. Sən əşya zatsan, qaytar. Mən də onu deyirəm, mən paltar yuyanam, yoxsa ütüyəm, nə bir əşya zatam. Mən başımı görürsünüz, balada bir başım var. Ancaq kainat boyda ağlım var. Vəli. Ağıl mənim başımı patladı. Mən gecələr yata bilmirəm. Mən sabah saat 6-da qalxmışam. Nə ümidlə, nə fikirlə qalxmışam, onu da bilmirəm. Ona görə gedim təzdən yatmaya. Elə də həvəsindən qalxmışım ki, nə seçim var. Niyə ölmürəm mən görə. Gedim yatım. Ay, bravo! Bravo, necə gözəl mimikalar. Sinkronu əməli tutub ha. Əməli başdı səs. Elə bilirəm səndən çıxır ha o səs. Görünür İnanırsınız bunu İlkin Həsəni də bizim, yəni də belə deyə də Bozbaş Pictures zamanında, aha, bugünkü gündə aktyorlar var ki, deyir ki, sən onu necə bacarırsan? Bravo sənə. Yəni slow motion da eləmirəm. Yəni hansı belə deyək də skorosinə deyirlər, tezlik, sürətdədirsə, sürətdə, hansı sürətdədirsə o sürətdə də sadəcə bir dəqiqəm alır və gəl belə danışaq. Ayam, yeri gəlmişkən bir şey deyim ki, kosmetikasız o qədər gözəlsən ki. Təşəkkür edirəm. Çox gözəl. Gözlərini qəşəng gördüm. Çox həqiqətən. Sağ ol, çox sağ ol. Və indi çox məşhur bir film var. Hamımız yaxşı bilirik. O filmdən indi bir fragmenti təqdim edəcək. Diqqətlə qulaq as. Sonradan onun səsini alacağıq. Yalnız səs də yoxsa görüntü də var. Etməyim belə. Bir dəqiqə, görüntüsüz mü? Aha. Səsə diqqətlə qulaq asacaqsan, bəyin uğurlanması filmidir. Kiçik bir şey verin ki, yəni uzun uzad olmasın da, yadında saxlaya bilsin. Gördün alınmadı? Gördünüz alınmadı, biz leyti təzə dala edib təzəndən başlayacaq. Getdik. Bayaqdan bir söz soruşmaq istəyirəm, ancaq utanıram. Bu kinolardakı öpüşürləri, görəsən onlar doğrudan doğru öpüşürlər, ya yalanmışlar. Bilirsən nə üçün soruşdun? Belə bir kino var, o gün televizorda göstərdirdilər. Qız oğlana deyir ki, Antoni, sən mənim ürəyimi yaralamsan. Bu da onun əvəzində deyir ki, ay mənim sevgilim. Bir daha da sonra sevgilim deyir, qəşəliyir deyə gedir o. Ayana. Aha, deməli belə, əfsanəvi və əvəz olunmaz aktrisamız Nəsibə xanım Zeynalova çox gözəl bir fragmenti təqdim etdi. Filmə baxır və o cür təsəvvür edir, filmi danışır. Filmi danışmır, filmi yaşayırdı o obraz. Yadında saxlaya bildin mi sözlə? Yadımda saxladım, amma bir şey deyəcəm ki, aha, Elə bir sənətkarlarımız var ki, doğrudan onlar əvəz olunmaz və təkrar olunmazdılar. Və mən nə qədər də çalışsam bugün burada, nə o səsi, nə o sinxronu, nə də o görüntünü yarada bilərəm. Ona görə də... Heç risk etmək istəmirəm. Risk etmək yox. Mənim toxunmağım bu düzgün olmaz, doğru yanaşma olmaz yəni. Bu artıq doğrudan da tarixdə qalmış bir filmdir ki, mən 35 yaşım var, bəlkə də o film çəkiləndə mən heç yox idim, bəlkə də yeni doğulmuşdum. 89-cu ildə doğulmuşam mən. Amma mən o filmi sevə-sevə izlədiyim üçün, mənim yaddaşımda o cür qalsa daha yaxşıdır. Tamamilə doğru və razıyıq. Amma həqiqətən də ayan dublyaj səndə çox gözəl alınır. Bravo sənə, bravo. Deməli belə... Biz indi Sevinclə danışacaq. Deyir, səsim yoxdur. Səni oxutmaq fikrimiz yalan də yoxdur. Sadəcə söhbət edəcək. Seva, sən dostluğa çox möhkəm bir qızsan. Mən onu bilirəm. Yəni, illərdir səni tanıdığımdan deyirəm. Sənin ətrafında gördüyüm rəfiqələrin, neçə rəfiqən var onu mənə deyim? Hər il daha da daha da azın. Hətta...
Yəni yaşım artdıqca rəfiqələrin sayı da artır. Yox, əksinə. Azalmaq deməzdim. Doğmalarım barmaq sayılası qədərdir, amma cəmiyyətdə hər kəslə yaxşıyam. Sadəcə rəfiqə sözü biraz mənə görə daha belə yüklü bir sözdür. Hər kəsə onu deyə bilmərəm. Amma ətrafında dostlarım, qızlar var, xanımlar görürəm. Bəli, dostlarım var, qızlar var, sənət yoldaşlarımız var, hər kəsi çox istəyirəm. Hər kəslə münasibətim yaxşıdır, qarşılıqlıdır həm də. Amma məncə kimdənsə sən zərbə almısan o rəfiqələrindən birindən. Həm də çox. Almasam zaten mümkün deyil, həyat odur və məncə burada oturanlar hər kəs nə vaxtsa bir dostundan, tanışından bir zərbə alıb. Bəli, bu normal bir şeydir, bu olmalıdır ki, böyüyək. Bəli. Bilirəm, ona görə deyirəm. Mən bilirəm nə deyirəm. Bilirəm ki, bilirsiniz. Bilirəm, ona görə deyirəm. Çünki biz hətta onu eşidəndə belə hamımız təəccübləndik ki, necə ola bilər, necə ola bilir, bizə qarşı yaxşı belə oldu. Amma sevincə qarşı bu olmamalıydı. Və deyir, və nə yaxşı ki, oldu. Yəni, belə bir şeylər həyatımızda baş verməsə, məncə biz böyümərik, ruhumuz böyüməz. Və ona görə mən hər kəsə içdən bəzi şeylərdə illər keçəndən sonra təşəkkürlü oluram ki, nə yaxşı ki, o vaxtda o oldu. İndi bax, o sənə olan dərs, digər rəfiqələrinə qarşı bir sədd qoydu mu ki, barmağını dişlədin mi? Yox, sadəcə seçimlə yanaşmağa başladım. Haradaysa bəlkə ehtiyatlı oldum və həmişə bir söz deyirəm ki, ay Allah, özüm kimisini qabağıma çıxardım. Özün kimisi olmayacaq. Yəni, hə. İnsanın özü kimisi ola bilməz. Ona görə də digər rəfiqələrimə yox. Zaten heç vaxt çox da olmayıblar. Hə. Sadəcə belə kimlərsə gedib, kimlərsə qalıb. O bayaq deyirdi, olmalıydı, olmadı. Deyir, Zeynəb xanımın mahnısı var. Olmalıydı, olmadı. Mən bilmirəm nə olmalıydı, nə olmadı. Amma bizdə həmişə reklam olur, onun qadasını alım. Gəlsin, nə deyim ki? Bu nə idi belə? Laf ərəbcə rəqs etməyim gəldi. Belə-belə. Bir də axşamınız xeyirli olsun. Xəzər axşamındasınız və bugün bizim Ayana maraqlı suallarımız olacaq, amma indi yox. İndi yox, birazdan. Maraqlı suallardır, bəli. Yəni, həyati suallardır, amma çərçivəsində, əndazəsindən çıxmamaq şərti ilə. Keçirik indi oğlanlarımıza, qızlarımızla danışdıq. Gəldik, çıxdıq bizim həm gözəl bəstəkarımızla. Əslində, sən təhsilin necədir? Bəstəkarlığı? Bəstəkarlığı oxumamışam, amma düşünürəm. Amma oxusan, məncə... Təbii ki. O baza var, amma biri var ki, diplomda. Sonra hamıya göstərəsə ki, valla, mən bəstəkaram həqiqətən də. Mən ona görə əkəli səni elə bilirdim, bitirmirsən bəstəkarlığı. Çünki çox yüksək səviyyədə yazırsan mahnıları. Çox sağ olun. Mən təşəkkür edirəm. Mən də bir dinləyiciyəm. Yəni, bir kənardan dinləyici, bir tamaşaçı kimi sənə deyirəm ki, həqiqətən gözəldir. Gəl belə danışaq. İlçin, indi xanım deyilsən də, deyək ki, yaşındasın. Neçə yaşın var? 39. İlçinlə bir məktəbdə oxumuşuq. Ay, maşallah, bir məktəbdə oxumuşuq. Biz bir məktəbdə oxumuşuq. Bir məktəbdə, bir universitetdə. Düzdür, bu, ha. Universitetdə bir oxumuşuq. 39 yaşım var. Biraz əvvəl Ayan deyəndə ki, 35 yaşım var. Ayan, 35-i 15. Ad günüm gəlir, 35 yaşım olacaq. Nə vaxt? Aprelin 12-si. Kosmonavtika günü. Bəli. Sən mənim canım. Gəlin onda biz, bugün ayın neçəsidir, 5-i, bir adlayaq 7 gün. Elə bilək ki, bir həftə qabaqdayıq. Aprelin 12-sidir. Bir happy birthday. Ceyhun, bir happy birthday oxu. Mikrofonu oxu da tuyu. Happy birthday. Tuyu. Oxuyun da mənim üçün. Happy birthday to you. Happy birthday, happy birthday. Happy birthday, mübarek. Happy birthday, mübarek. Ad günü mübarek. Ad günü mübarek. Ayağım. Ad günü mübarek. Belə bir həftə
öncə artıq ad günümü təbrik etdi. Sevçika, sənin də doğum günü. Mən onu soruşacaqdım. Ad günü keçənlərə düşür, düşmür? Deyəl, ad günü keçirdi. Bir neçə gün öncə. Sıra gün. Sıra. Qoşdu da qoş. Sırağa gündüzümüzün doğum günü imiş. Təbrik edirəm. 39 oldu. Oldu. Maşallah. Sənə də 39 yox. Yalan deyir. Maşallah, həmişə belə gözəl qalın, cavan qalın. Çünki yaradıcı insansız. Bax, bu tərzdə qalmağa dəyər. Sənə yaşını soruşmuram. Çəkdim kezim qala. Hə, maşallah. Çox deyil. Elə çox deyil. Elə çox deyil. Martın 12-si mənim 41 yaşım. Sən 12-si, mən 13-ü. 12 rəqəmi, 12 rəqəmi möhtəşəm rəqəmdir. Ayan 12-si dünyaya gəlib. Ona görə möhtəşəmdir ki, ayan o tarixdə doğulub, başa düşmədim. 12 rəqəmi möhtəşəm rəqəmdir. Ona görə ki, ayan dünyaya gəlib. Və sən? Mən də 12-si. Ona görə möhtəşəm rəqəmdir. Sən Əlcanım. Jestlərə var, jestlərə. Ay, neçəsi doğulmuşsad? Lap bu dəqiqə dava gedəcək. Deyəcəm bax, oktyabrın 18-i müstəqillik gününə doğulmuşam. Sənin hansı ki, ayın ikisi o duraq günündən sonraki gündür. Burada rəqəmlər 1, 2, belə də. İndi nə deyirsiniz? Mən indi anası ölmüş, nə varım ki, anam məni 13-ündə doğum. İndi neyinə məli idi ki? 13 də belə. 13 çox möhtəşəm. Mənim rəqəmim doğrudan 13-dür. 11 və 13. 11 və 13. Bəli. Super. Mənim, yəni, numeroloji mənə uğur gətirən rəqəmlər. Elə şeylərə inanırsan, elə mi? Mənim hatta arxa boyun hissəmdə onun dövməsi belə var, təbii. Ay, amma bilsən hansı film yadıma düşdü, o mən kinosu başını qırxırı 6-6-6. Deyəndə ki, mənim boynumu belə şoka düşdüm ki, ayanda, yəni anadan gəlmə nəsə rəqəmlər var, elə anladım. Yox, etdirmişəm bu dövməni və... 11 və... 11-13 amma o tam başqa, numeroloji tamam başqa bir simvoldur. Aa, o uğur gətirirmi sənə? Təbii, bu artıq... Bilsiniz necə, təsdiq olunmuş bir enerjidir. Gəlin, belə deyək, onu mən deyiləsəm olacaq, yoxsa hər ənim... Bəli, bəli, o dövməni bəli, hər kəs edə bilər. Nə qədər bura yazıram, nə? Neçə? Yox, rəqəmlər tamam başqadır orada. Onu sizin bürcünüzə görə... Yox, o hər kəs üçün eynidir. Çox xayyət. Sən əgər istəsən, boş vaxtlarında gəlməsən. Yox, bu dövmə... Bu dövmə hər kəs üçün eynidir. Bunlar nə danışır? Sən doğrudan vaxt elə. Ceylun deyir ki, sən bir boş vaxt elə. Biz reklamlarda mı biz sənə təyin eləyərik ki, rəqəmin nədir? Sən mənim canım, dur oxu, ay etçi, bunlar nə danışır? Dur oxu, belə olmaz. Belə olmaz, bu nə deməkdir, bunlar nə danışır? Ay, bunlar həngamədir ki, reklamda bir vaxt təyin elə. Məni bütün gecədən səhərə qədər gözlər, gözlər Məni görən kimi deyəcək mənə sözlər, xoş sözlər Onun mənə hissləri çox, mən ona doğma, doğma Ürəyi dünya, boyda Allahım bu nə sevgidir, o məni çox Çox sevir Necə qucaqlayaram İndicə yanımda olsa Olsa Gözümü bağlasalar Onu mən taparam harda Olsa Gedəcəyəm yanına Könlümüz açılsın Deyə İndi küçədəyəm Çıxıb gedəcəyəm Onun mənə hissləri çox, mən ona qovma, onu
Allah'ım bu ne sevgidir, o beni çok, çok sevir. Nece kucaklı yaram indice yanımda olsa, olsa. Gözümü bağlasalar onu ben taparam harda, olsa. Gideceğim yanına gönlümüz açılsın diye indi küçedeye. Çıkıp gideceğim, diyeceğim ona ben şirin sözler üzgülsün diye. Yanağından tutup öpeceğim. Elçin deyir ki, küçədəyəm, çıxıb gedəcəyəm. Ay, bala, sənin küçədə nə işin var Xəzər axşamındasan? Küçəyə zada çıxıb getmək, ay, bala. Küçəyə çıxmasan gedəm, getmək olmur, xara gedək. Bu qəşəng bir mahnıdır. Sözləri də musiqisi də mənə aiddir. Özünə aiddir. İkisi də. Çox sağ ol. Yeni bir mahnıdır. Yeni bir mahnı. Yeni mahnı Kəmalə Piriyevandı buradan salamlayıram gözəl qızımızı. Nəsə demək istirdin, Sevicika? Ay, aha. Aha. Elə dedik ki, oxumaq istəyirik. Reyindən keçirir hər şey. Yoxdur, yox. O yox. Elə çox yaraşır, amma aktrisa kimi. Vermədilər, onu vermədilər. Aktrisa kimi. Hələ elə qalım. Deyirdim, tango stilindədir mahnı və çox gözəldir. Ümumiyyətlə, belə mahnılara çox nadir hallarda rastlaşırıq və bir ruhən dincəldim. Qəşəng mahnıdır, xeyirli olsun. Çox sağ ol. Mən bilirəm ki, siz dördünüz də, maşallah olsun ki, da rəqəmlərdən anlayışınız varsa, bizim Ceyhun deyir ki, 8 yaz. Yazdım bura 8. 8-ə də oxşamadı. 8 yazdım. Sən mənim canım göstər bunu. Hə, bizim bir uğurlu. Bitərindi 8 yazdım. Hə, bilmirəm. Mətanətin maşallah bilmədiyi bir şey yoxdur. Yəqin məsələn. Ki, indi siz bizlə zarafat eləyirsiniz. Biz bilirik ki, siz hər şeyi gözəl bilirsiniz. Mətanət xanım. Eləməyin belə. Aha, dördü də düşüb üstünə. Sən məncan, bunlara baxın. Siz bunların əli simalarına baxın. Yəni, doğrudan mətalət bizim TV-də aparıcılar, yəni ki, saysa barmaqla, savadlı və dünya görüşlü bir xanımsız və mən bilirəm, siz zarafat eləyirsiniz, mətalət xanım. Siz bu rəqəmləri də bilirsiniz. Sonra yox, rəqəm sıfırları da bilirsiniz. Rəqəm işinə sıfırlaya da bilirsiniz. Xahiş edirəm, rəqəm işinə biz dayan baxır. Hər ən öz işi var. Mən xahiş edirəm. Biz ümumiyyətlə Xəzər axşamı verilişi olaraq insanlara yalnız xeyir veririk. Bax, gördünüzmü? Sponsorlardan da sizə xeyir gəldi. Orucunu açdın. Açmamışsan. Dedilər ki, orada su var. Bəli. Ona görə. Su var. Çünki birazdan biz indi Azərlatariyaya çıxacaq. Emil və buradan Aysel qızımızı da salamlayıram. Yaxşı, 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 yaxşı belə nömrələri çıxartsınlar. Bu insanlar uçsunlar. Veriliş bitdi, fişə qutardı veriliş. Nə demək istəyirsən? Veriliş qutardı. Veriliş bitmədi. Biz sadəcə Azərlatariyaya çıxacaq. Bu nə deməkdir? Oy nə idi? Oy nə idi? Sənə iş yaraşdırma. Oy. Oy nədir? Yəni ki, demək istəyirəm, veriliş bitirsə, su içmək istəyir. Gediriksə, evdə gedək, iftarımızı açaq. Buradan o həyəcanla gözləyən o lato iştirakçıları var. Hamısına salam deyirəm. Lato iştirakçıları əslində həlateriyə alan insanlar. Səbirsizlənirlər də indi. Yəni ki, deyirlər ki, çox danışmayaq. Bizi görən gözü yoxdur. Dedikşarım, bax, o isim. Bunların hamısına uğurlar arzu edirəm. Əslində, bugün verilişimiz, əslində bilirsiniz də, Ceyhun müəllim, qala tikməklə deyil. Deyirsiniz ki, hər gün verilişə baxıram. Bilmirsiniz ki, neçədə başlayır, neçədə yekunlaşır. Latonu görəndən sonra mən elə bildim, veriliş qutarır. Yox, yox, yox. Sən demə, veriliş davam edir. Sən nə daşsan? Laton bitəndən sonra veriliş qızışır. Bəli, 45 dəqiqədə. Qorxdum. Ürəyimsən. Yeri gəlmişkən, bu Dero belədiyyətə intervaldan istifadə edib bizə yazan insanlar var. Baxın, 68 yaşlı bir amilə anamız var. Və onun həyat yoldaşı Hüsən. Təsəvvür edin, bugün Amilə xanımın doğum günüdür.
Hüseyin müəllim də onun həyat yoldaşıdır. İnsanlar görsəz bir-birlərini necə sevirlər bu yaşda. Nümunəsiz, həqiqətən. Mən hamıya o cür sevgi arzuluyuram ki, yaşdaşıblar, amma bir-birinin əlindən o qədər bərk-bərk saxlayırlar. Mənə maraqlıdır, bu kişi sənə neyiniyib ki, ay Amilə xanım, sən bu kişini belə sevirsən. Hələ də mənə maraqlıdır. Öpürəm, var olasız, doğum gününüz mübarək. Və bir faktı da qeyd edim ki, bizim Xəzərin bir gözəl rəssamı var, Xuraman xanım. Onun doğum günüdür. Sabah-sabah işimiz olmadığından bugün Rəfiqə xanım sizi təbrik edirəm. Onun anasını bilirsiniz niyə? O cür istedadlı xanımı dünyaya gətirmişsiniz. Təbrik edirəm sizi də, Xuraman xanımı da. Və salam. İndi gedirik lotereyaya. Görək kim uddu, sonra qaydırıq. Çıxmır dodaqdan Babbalaca uşaqdan Sor uşaq bildi sevdiyimi Bil eşitdim maraqdan Dost tanışdan qonaqdan Söz kaçırmaz qulaqdan Sor uşaq duydu sevdiyimi Dərdi yoxdu əlindən Dağlar oynasa yerindən Bir cəkəlmə ürəkdən Deyirəm aldı sevdiyimi Dərdi yoxdu ki kiməm mən Bəl kalanda da gecinəm mən Mən ki qəlbini dünən Uşaq bildi sevdiyimi Bir eşitdim maraqdan Dost tanışdan qonaqdan Söz kaçırmaz qulaqdan Sar uşaq duydu sevdiyimi Bəlki yoxdu əlindən Dağlar oynasa yerindən Bir cəkəlmə ürəkdən Deyirəm aldı sevdiyimi Bəlki yoxdu ki kiməm mən Bəlki alanda da gecinəm mən Mən ki qəlbini dünəndən Bilirəm dandı sevdiyimi Bir duysa duysa Qəlbimi azdan çoxdan dinləsə Əlimi tutub alsa qəlbimi Mən bildim. Elçinin belə deyək də təqdimatı idi. Bəli, bildi sevdiyimi. Təbrik edirəm sizi. Sağ olun. Sən oxudun, onun əlini içi tərrədi, başa düşmədim niyə. Bəstəkarda axı onun məhsulunu təqdim edirəm. Əslində istəyirdim ki... Sənə xəbərim var da ilçin. İstəyirdim ki... Belə də, püstəyir. Şərait yaradın, ürək sözlərini deyin. Buyurun, bəstəkar, ürək sözlərinizi deyin. Deyirəm ki, bu mahnını o qədər sevirəm ki, budur, bir də de onun adı nədir? Günay İbrahimliyə yazdığımız mahnını. İkisini də çox sevirəm də. Adamda bir yaxşı abı hava yaradır. Çox pozitiv. Ona görə ayağını görəndə istəyirəm bunu oxusun. Keçən verilişdə oxumam da. Burada oxudum. Ürəyində qaldı. Sağ ol. Sən sağ ol bu bəstəyə görə. Ayağın, sənə qəşə suallar yazmışıq. Sakit olun. Bax, hamınız işdən çıxarsınız bugün. Bəli. Aymən. Diqqətlə cavab verirsəm.
Ayana qəşəng suallar yazıb bizim əməkdaşlar. İkisi də suda boğulsa, hansını xilas edərsən? Nadir Qafarzadəni yoxsa Ceyhun qalanı? İkisi də suda boğulur. Gəlmisən, deyirsən görən kimə? Qorxma. O bir məsəl var, deyim o cavabı. Dey. Valla suyu qurtarardım. Yani bilirəm ki, onlar o suyu bitirib çıxacaqlar orada. Suyu qurudarlar. Hə, qurudarlar. O ikisinə qaldısa o su quruyacaq, biz qalacaq sonra susuz. Sən mənim canım. Net. Zarafat eləyir. Nə bilirsən, hiç zarafat eləyən oxuyur Ayan. Doğrudan zarafat eləyir, Ayan çox fədakar xanım. Yəqin ki, kimisə xilas etmək istəyər. Bir dəqiqə dayanı. Ayan deyilsən, hep Ceyhunsan. Yox, hiss eləyirəm. Nə hiss eləyirsən? Ya, səhv hiss eləyirsən, əsir. Aha, səhv hiss eləyirsən, qız etiraf eləyir. Buyur Ayan, buyur əsir. Dedim də. Kimi batırarsan onun dinəndə, kimi batırarsan. Deyir məsəl üçün. Artıq inanın ki, orada sizə mən lazım olmayacağım. İkimiz birbirimizi batıracaqsınız. Ona görə də ən yaxşısı suyu qurtarım ki, hər şey otursun. Mən səmimi deyim, həqiqətən. Qurğun düşdü. Mən səmimi deyim. Deyir ki, yol böyüyündür, su kiçiyim. Anladım sizi. Onda belə çıxır ki, sən boğulursan, Nadir Qafarzadə qurtulur. Ancaq çıxırsınız. Kimin səsi? Sənin uşaqlığını xatırladır. Mətanət İskəndərli, yoxsa Nüşabəl Əsgərli? Nüşabəl Əsgərli. Nüşabəl Əsgərli. Uşaqlığını xatırladır. Bəli. Hansı mahnısı? Uşaqlığın havası var başımda. Ay, maşallah. Kimdən heç vaxt kömək istəməz bizim Ayan? İzzət Bağırovdan, yoxsa Ədalət Şükürovdan? İstəmərəm. İstəməzsən. Ümumiyyətlə, heç birindən kömək istəmərəm. Birdən də işdir də. Seçim qarşısında qalsam, ədalətdən istəmərəm. Ədalətdən istəməzsən. Kömək istəmərəm mən. Anladım. Ayan davakardır, yoxsa dava edənləri ayıran? Ayan davakardır, yoxsa dava edənləri ayıran, sizcə? Baxır, kim dava edir, ona görə davranaram. Məncə davakardır. Kimə görə davaya girərəm, yatışdıraram. Kimə görə də davadan çəkilərəm, gözləri bilər, heç dəyməz. Qutursunlar bir-birlərini. Aha, bahalı həyat, yoxsa əsil sevgi? Artıq əsil sevgi. Artıq nə qəşəng, gözləsin necə qəşəng o birləşdirdi. Artıq əsil sevgi. Təşəkkürlər. İçəri daxil olanda Ayana yaxınlaşdı. Bilirəm ki, Allah saxlasın, gözəl bir balası var, bir qızı var. Elə-belə inandırım ki, doğrudan belə içimdən gəldi. Dedim, uşaqlar necədir? Sonra dedim, uşaqlar. Niyə mən deyirəm? Yox, həqiqətən belə, elə bildim ki, doğrudan bir neçə uşağı var, birdən aya. Uşaqlar necədir? Məndən sonra görmüşsün səni. Aha, Ayan. Elə bildi ki, Sevayam da, məndə çox uşaqlı gəlir. Çox uşaqlı gəlir. Çox uşaqlı. Elə-belə çıxmadı ağzımdan. Bəlkə də burada bir həqiqət olacaq, olmayacaq. O mənim Allahın işidir, sənin işindir. Və çox istərdim ki, nəsə də belə artım olsun. Sevgi varsa, deməli o sevginin içində də sevgi dolu bir evlad olmalıdır. Arzulayırsan mı, Ayan? Arzulamıram, istəyirəm. Bu yazan konkret, konkret, ay nə gözəl. İstəyirəm, inşallah Allah qismət eləsin həyatım daha gözəl, daha möhtəşəm və daha sağlam davam etsin ki, bu həyata keçsin. İnşallah, inşallah. Mən sevinərəm. Elə belə çıxmadı. Görərsə, ağzım deyir, faldır. Yox, fal deyil, uzidir, uzi. Gördüm, indidən gördüm artıq. Bəli, uzi mətiş. Mənə el arasında belə də deyilər, uzi mətiş. Davam edirik. Aha, elə belə o haqda yazıblar, heç mən oxumamışdım bunu. İkinci övladının qız olmasını istəyərdin, yoxsa oğlan? İnanın ki, heç fərq etmir. Bu, Allahın verdiyi bir neymətdir, paydır. O ikinci övladı versə, demək ki, mən onun sevimli quluyam. Aha, Gəncə doğğası yoxsa Bakı düşbərəsi? Gəncə doğğası. Ox, Gəncəli, Gəncəli. Elzanın şeirləri yoxsa Ayanın atmacaları? Elzanın şeirləri ilə mən atmaca atmağı öyrənəcəm. Bunu söz verirəm. Çünki çox sətir altı sözləri var. Sevə-sevə də dinləyirəm Elzə xanım. Məsələn? Elə ən popülər sözü var ki, demirəm. Baş hərfini deyə bilərik. A-T.
Elə mi? Tını saxla. Estetik əməliyyatla üzü dəyişirlər. Görəsən zövqü nə dəyişir? Hansı əməliyyat zövqü dəyişə bilər? Zövqü, ümumiyyətlə, birinci elə insanın özü özünü dəyişir. İnsanın özü gözəl olanda ətrafı da gözəl görür. Yəni buna nə estetik əməliyyat, nə pul, nə var dövlət, sadəcə sənin qəlbin gözəl olmalıdır ki. Pul demişkən, 450 millik avtomobil yoxsa 450 millik qırqızıl? Fərqi nədir ki? Eyni şeydir. Eyni deyil. Eynidir. İnandırım ki, eyni deyil. Bir şey deyim. Qızını aparsan lom qiymətinə götürəcəklər. Yox, deyim sizə. 450 minlik maşının içində də mən xoşbəxt ola bilərəm və yaxud bədbəxt ola bilərəm. O qırqızılı daşıyıb xoşbəxt ola bilərəm, bədbəxt ola bilərəm. İkisi deyim. İkisi də eynidir. Bəli, olar. Başqa suallar var, uşaqlar? Yoxdur. Ayanla bitirdik bu sualların bununla cavabını. Da vida programı sona Bütün xanımlara mən sevgi dolu həyat arzulayıram. Eləcə də sənə, həmçinin bizim sevicikamıza. Sağ salamat, üç uşaqdır da. Bəli. Sağ salamat böyüdəsən. Sağ ol, çox sağ ol. Allah saxlasın. Əkizlərdir böyük, 13 yaşları var. Balacanın da 11 yaşı olacaq iki aya. O böyüyürlər. Artıq böyüyürlər. Və sən də onlarla böyüyürsən, xəbərin mən, var. Mən, hə, doğrudan yəni uşaqlarla böyüyürsən və böyüdükcə daha çox özüm uşaqlaşmışıram. Mən onu demək istədim ki, özün uşaqlaşmışsın. Daha çox vaxt keçirdirsən, artıq fiziki yorulmursan vaxt keçirdəndə. Özünün hətta uşaqlıqda yaşamadığını onlarla o mütləq, o ad günlərinin tədbirlərindən başlanır. Özümdə olmayıb uşağımda olsun. Özümdə olmayıb uşaqda olsun. Mən onu Ayanda da hiss edirəm. Ayan çox mütləq şəkildə belədir. Başqa cür yanaşırsan evladına. Çox. Çox onu hiss edirəm. Ümumiyyətlə bizim Azərbaycan xanımların əksəriyyəti də Yəni, baxıram ki, elə bu sənətdə olanlar da, bu sənətdə hamısı çox gözəl yanaşır uşaqlarına. Uşaqlarla çox gözəl vaxt keçirirlər. Bunu hər yerdə görə bilirik. Ceyhun da balaları ilə, biz bir hamımız. Bir söz demək istəyirəm, Mətanət xanım. Allah sizin də balanızı saxlasın. Mən hər zaman bir məsəl gətirirəm. Deyirəm, bir dənə göstərin ki, bir ifaçının, bir müğənninin övladından pis nəsə yazılsın və yaxud onun hansısa səhv addım olsun. Bu mümkün deyil. Çünki biz o qədər çətin, o qədər haqsızlıq, o qədər ağır zamanlardan keçmişik ki, onları o qədər qoruyuruq ki, onlar doğru yolda yürüsünlər. Ona görə də bunu heç vaxt tamaşaçılar görməyəcək ki, hansısa bir sənətçinin övladının tərbiyəsiz və yaxud səhv addım olacaq. İnanın ki, bu olmayacaq. Heç olmasın. Doğrudan olmayacaq. Çünki baxıram ki, hər kəs bir şey olan kimi acığını həyatında, həyat yoldaşınla nəsə bir doğru bir şey getməyəndə onu hər şeyi müğənnidə görür. Müğənni sizin üçün örnək deyil, əzizlərim. Mən sizə bir şey deyim. Mən övladım üçün örnək ola bilərim. Baxın, heç vaxt bunu açıqlamamışdım. Deməli, ATV kanalında çalışanda ən yaxşısı verilişi var idi, production verilişi idi. Bir gün mənə bir şəkillər belə düşmüşdü əlimə. Dedilər ki, bu şəkilləri sən efirdə göstərəcəksən. Həmin insan adını çəkməyəcəm. Həmin insan çox məşhur bir insandır, studiyada idi, qadındır. Şəkillərə baxdım, onun övladı haqqında, qız övladı haqqında xoşuma gəlməyən şəkillər oldu da belə. Ki, sən bunu efirdə göstərəcəksən. İnandırım ki, sizə o şəkilləri var belə çırdım. Dedim, bu dəqiqə mən çıxıb gedirəm. Həqiqətən, mən bunu heç dedim, mən bu şəkillərlə nə qazanıram? Ananı vurmağı. Siz dedim, nə axtarırsınız? Dedim, mən də anayam. Nə olsun ki, mənim qızım yoxdur. Sabah mənim oğlum da nəsə edə bilər. Amma dedim, mən çağırmamışam bura qonağımı ki, təqqir eləyim və yaxud da balı. Heç kim, heç kim. Bax, inandırım ki, senari deyil də, ayağın sualları idi. İnandırım ki, mən onu bab tikə-tikə elədim. Mikrofonu da bab elə çıxartdım. Dedim, kim istəyir, dedim, gəlib aparsın. Kim istəyir o şəkilləri ona göstərsin. Zaten cırdım. Dedim, bəlkə də var əlinizdə. Amma həqiqətən də, dedim, mən onu etmərəm. Sonradan mən o xanıma deyəndə, o qədər ağladı və dedi ki, sənə halal olsun. Yəni, elə şey heç vaxt eləmərəm. Bu bir qadın həmrəyliyidir. Mən heç vaxt eləmərəm onu. Və, belə deyək, boğazdan yuxarı demək kimi olmasın. Qadın həmrəliyi çox az qalıb
Və siz təktik aparıcılardansınız. Mən sizi zaten aktrisi kimi tanırım. Və ilk dəfə verilişinizdə qonağım. Mənim verilişlərə olan münasibətimi əksəriyyəti bilir. Təktik aparıcılardansınız. Sizin verilişinizə qayıtmaq istəyir qonaq. Qayıtmaq istəyir, Can. Və yaxşı əməl bu dünyada itib batmır. Sözsüz ki, pisi də itib batmır. Əlbəttə. O hamısı dolayısı fırlanır. Deyir, o 12 kruğu fırlanır. Və qayıdır. Ona görə siz o zaman onu eləmədiyiniz halda 100% əminəm ki, nə baxsa hansısa bir vəziyyət yaranıbsa ola bilər, sizdə, ya yaxınlarınızda və o vəziyyətdən yan keçmişsiniz o cırdığını şəkillərə ola görə. Bilər, ola bilər və mən həmişə deyirəm ki, qadın həmrəyliyindən tək qadın yox, mən heç onu kişiyə qarşı da eləmərəm. Çünki hər birimiz valideynik, biraz deyirik, gülürük, amma evə gedəndə hamımız anayıq, bacıyıq, həyat yoldaşıyıq, hər şeyindir o, belə deyək də, sərhəddi var, çərçivəsi var. O çərçivəni keçmək olmaz. Düzdür, bəzi telekanallarda ola bilər ki, keçirlər, ola bilər ki, nə yaxşı elədim bunu deyirlər, bu mənim üçün deyil. Keçib o dövrlər. Bəli, reyting xatirinə nəsə eləmək olar, amma mən reyting xatirinə nə Ceyhunu itirmək istəyirəm, nə Elçini, nə Ayanı, nə Sevinci. Nə də ki, digər qonaqlarımı. Nə də ki, tamaşaçılarımızı. Tamaşaçıları ki, tamaşaçı hər şeyi hiss edir. Onun da boğazdadır. Flan kəsin ayağı niyə belə getdi? Flan kəsin əri hara getdi? Niyə bu belə oldu? Elə oldu. İnsanlar artıq doyub o məsələlərdən. Biz istirahət ediriksə, mən niyə sevinirəm ki, bu veriliş çıxanda oxuyuram ki, çox sağ olun. Ailəlikcə çox rahat oturub baxdığımız uşaqlarla negatif birgə. Negatif heç nə yazılmır. Negatif heç nə yazılmır, yazıla da bilməz. Deyirik, gülürük, oxuyuruq, əylənirik, zarafat eləyirik və bu, belə deyək də, balansı da qoruyub saxlamağa çalışırıq. Tək mən yox, mən deyilən bir ifadə yoxdur. Bizim Xəzər axşamı və bütün Xəzər kollektivi və Uğur ansamblı ilə birgə. Arada danışırsınız özünüzü yığışdırına. Mən çox istəyirəm onları, çox istəyirəm hədsiz dərəcədə və Ceyhun, ürəyimsən. Sən də bizim ürəyimizsən, Mətanət. Can. Hamı səni sevir, hamı bilir sən necə insansan. Xoşdur yəni mənə. Ki, verilişin də gözəldir, biz ürəklə gəlmişik bura. Əlbəttə. Hə, yəni ki, uşaqlar da mənə komanda kapitanı. Var olasın, komandan. Ay, kapitan. Ay, gəminin kapitanı. Bir mahnı oxu görək. Nə oxumaq istəyirsən? Yeni mahnı ifa etmişəm. Adı bir dəfədir. Yəqin ki, orada... Bir dəfə. Bir dəfə. İkinci o. İkinci bir dəfə. Nə olub? Bir dəfə nə olub ki? Bir dəfə nə olub ki? Oyda. Oyda. Biz qaranlıqdan çıxmağa bir ışıq tapmadıq deyə sevgimizi yandırdıq hisslər qarışıq olanlarla alışdım barışmadım da yalan deyildi duyğular baxışlarında bir dəfə bax gözlərimə dünyanı versələr istəmirəm Səninlə sevgini hiss edirəm Sonu qaranlıq olsa belə Bir dəfə bax gözlərimə Dünyanı versələr istəmirəm Səninlə sevgini hiss edirəm Sonu qaranlıq olsa belə O mənim həyatım O həyatımın parçası O elə bir dəniz ki Boğulmuram dalğasında O insan olmasaydı Tanrıya mələk olardı Gözlər Gözlərində dər dolardı Bir dəfə bax Gözlərimə Dünyanı versələr istəmirəm Sevgini hissedirəm Sonu qaranlıq Olsa belə Bir dəfə bax gözlərimə Dünyanı versələr istəmirəm Səninlə sevgini hissedirəm Sonu qaranlıq olsa belə Bir dəfə bax gözlərimə Dünyanı versələr istəmirəm Səninlə sevgini hissedirəm
sonu karanlık olsa bela. Niye böyle kısa? Hassas dəqiqələrdən sonra bu mahnının məxsusi olaraq seçdik ki bu. Kim yazıb bunu? Bu mahnının musiqisi Tural Ələkbərov, sözləri Zaur, səhv dedim yəni də. Tural Balıqzadə, Zaur Ələkbərov. Mən gəl eləş əzizim. Nə gözəl bizim gənc istedadlarımız var. Və bu mahnının bu mahnıyla bərabər mənə 5 dənə mahnı göndərmişlər. Eyni insanlar. Necə oldu ki, mən aldım. İndi bir maraqlı bir məqam var. Burada 3 dənə ifaçı vardı. Ayan, Elçin, mən. Və Seva xanım da artıq neçə illərdir bu camiyədə bilir nə var, nə yoxdur. Biz əvvəl mahnı yazanda, məsələn, mən mahnı bəstələyənməyə başladım. Biz bir studiyadaydıq da Elçinlə. Birimizə kömək eləyirdi, xayiş eləyirdi, o olsun, bu olsun. Amma biz mahnı təqdim eləyəndə Elçingil başladılar mahnıları satmağa. Tərlandan ikisi. Amma mən sırazu mahnını satmadım. Birinci satmadım. Məsələn, mən mahnını təqdim eləyirdim. Elə ifaçı var ki, indi ad çəkməyəcəm, hamısı dostlarımdır. Mən istəyirdim o ifaçı mənim mahnımı oxusun. İndi mahnı yazanlar, mənə mahnı göndərənlər, hamısı birinci pul istəyir. Onlar üçün fərqi yoxdur, sən kim oxudu, mahnını kim reklamı, onlar pul qazanmaz. Sırf komersiya məqsədi. Amma bu uşaqlar, bu Turalla, bu Zaur, bunlar mənə 5 dənə mahnı göndərdilər. Və mənə dedilər ki, bir mahnımızı Aygün Kazımovaya təqdim etmişik, birinci Zamiqə təqdim etmişik, 5 dənə mahnı qalıb, içindən mən bir dənə bunu seçdim. Çox gözəl mahnı. Və mən bunu seçdim və oxudum, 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 özümləşdirdim, özüm kimi. Sonra aranjmanda özlərələr. Sonra mən dedim ki, uşaqlar, mən hələ şoqdayam da, siz məndən pul zad istəmirsiniz. Bu mənim bir az, yəni ki, narahat eləyir bu şeyləri xoşum gəlmir. Yəni ki, bu həmin çox sabır. Dedilər ki, dedi ki, Ceyhun müəllim, sənə bu mahnını biz hədiyə eləyirik. Halal xoşun olsun, oxu. Heç istəyirsən, bizə də heç nə lazım deyil. Amma yox, mən uşaqlara simvolik verdim, pul verdim onlara, halal xoşlar olsun. Amma düz deyirsən ki, çox istedadlı uşaqlardır və siz biləsiniz ki, onlar heç bir konservatoriya qutarmayıblar, onlar heç bir ali təhsillidirlər, universitetlərdə oxuyurlar, amma musiqini dərk edirlər, istedadlılar. Yəni, ona görə mən təşəkkür edirəm o insanlara ki, biz də indi çalışırıq ki, mahnılarımızı, məsələn... Ələkbər Tağıyevin bəyən musiqi təhsili yox idi, başqa sahədə təhsilli idi. Amma bir məsələ var, müğənnilər mahnıları təqdim etmək məsələsi də var. Məsələn, ola bilər ki, mən hər hansı bir ifaçı dostuma mahnını verirəm, məsələn, mahnını, gəl oxu, sənə bağışlayıram, o təqdim eləm. Məsələn, bizim bir dostumuz var, sənətçi dostumuz, o mən harada görürdü, deyir ki, sən mənə mahnı yazmırsan, sən görürdüm ki, küsür də məndən də, mən ona mahnı yazdım. Klip çəkdirmədi. Mən dedim, niyə klip çəkdirmədi? Deyir ki, mahnı şəkillə tutdu da. Yəni ki, bir balaca onun yaradcılığında gördüm ki, bir az yüngül onun bir tərəfliliyi var. Yəni, mahnı tutdu və salam. Yəni ki, yaradcılığa o pul qazanmağa görə bax. Anladım. Yəni, mənim öz təfəkkürüm var. Hərən bir baxışı var. Mənim öz təfəkkürüm var. Mən insanlarla kontakta eləyəndə, əlaqə eləyəndə o insan haqqında artıq özümə kifayət qədər məlumat yığıram da. Mən gördüm ki, bu insan mahnılara baxır ki, tutsun mahnı. Mən gedim 2-3 dənə yerdə oxuyum. Bəs mənim sözümə gəlir. Mən ona görə deyirəm, biz bu sənədə pul qazanmaq üçün gəlmədik birinci. Doğrudan da gözəl musiqi təqdim etmək üçün gəldik. Yəni... Mən Elçin İmanovla başladım. Yadımda. Yəni kim onu nəzərə alardı ki? Və mən bütün doğrudan da bu sənətdə sənətkarların diqqətini cəlb etdim. Hətta mən ilk dəfə görəndə o klipi elə bilirdim ki, Ayan Elçin İmanovın qızıdır. Hər kəs elə bilir. Hər kəs elə bilir ki, mən onun övladıyım. Və ilk klipi Aqil Emquliyev çəkir, nə bilim, stilist Ruha çalışır orada, Fuad, Leyla, Əhmədova. Yəni, bütün, belə deyək də, ən belə level, yüksək olan insanlarla çalışırsan və sən onlardan nəsə öyrənirsin? Ümumiyyətlə, bir 10 il qabaq, bəlkə 15 il qabaq,
daha çox sənət sevgisi ilə gəlirdilər. Bəli, sonradan bəli. Da qazanırlar. Komersiyaya çevirə bilirdilər sənəti. Amma indi komersiyaya gəlib, sonradan hardasa sənətsal bir işlərlə məşğul olmaq istəyirlər. Sönürlər. Amma müvəqqəti, o zamanlar daha çox sənətlər indi daha çoxdur. Bizim dövrümüzdə də İncəsənət Universitetini bitirən uşaqlar hamı sənətə getdi, teatr. Teatra gedirdik, məşqlərə gedirdik, kastinglərə gedirdik. Mən tam raspifkalar, vokal bəli, dərsləri. Bəli. Mən məsələn muğam dərsini Ağaxan Abdullayevdən almışam. Bəli. Aha. Yəni sənətə gələndə mən biz illərlə çalışıb addım atdım mən o səhnəyə. Birdən-birə məni kimsə gətirib o səhnənin ortasında təqdim etmədi ki. Və biz çox nümunə gətirə bilərik ki, gənc ifaçı dostlarımızdan hər dəfə mən motivasiya eləyirəm o uşaqlara ki, qızlara da oğlanlara deyirəm siz qorxmayın. Mən sizə nümunə göstərə bilərəm. Çox istedadlı uşaqlar neçə ildən sonra artıq bugün sevilən, kütlə arasında sevilən ifaçılar olur. Onlar ölmədilər ki, aha. siz də ölməyəcəksiniz. Yəni ki, pul qazanım deyə nə gəldi oxumaq olmaz. Sənətlə gələn geci tezi istədiyinə nail olacaq. Bəli, razıyam. Dözəl, onun da bir parlayan ulduzun vaxtı var. Sadəcə dönməsin, atmasın vaxtda, besməsin. İlkin, neçə əsərin var, nə qədər bəstən var, saymısanmı? Çoxdur, çoxdur mahnılarım. Nəsə sayını bilmirəm, o günləri istədim yazım. Aha. Yadıma düşməyən mahnılarım var. Bir sən nə demək baxıram istedim? Baxıram ki, o günləri bir mahnı var idi, Sevda Sanəliyev oxuyub. Heç sən mənə, düşün. Mən sənə aşiq. Hanı bunu... sən yazmısan? Mən yazım. Deyirəm ki, bunu... valla ruhum... Elçinin mahnılarından qidalanır. Deməli, fikirləşdim ki, bunu kim yazır? Bunu kim yazır, özün bilmirsən. Sonra yazdım, gördüm orada yazıb ki, Elçin Cəfərov. Aa, mən yazmışam. Ən yəni, sevdiyim mahnılar var. Sən niyə belə eləyirsən ki? Çox yazmışam. Sonra unudulub getməsin. Gəl belə danışın, bir səniyə sual verdim. Elçin, nəyəcə bu cür gözəl sənət dostların, hamısı maşallah gözəl də oxuyublar mahnılar var. Niyə onları bir özün üçün gecə təşkil etmirsən? Niyə yaşatmırsan eləməz o mahnıları təkrarən? Valla görüləsi o qədər işlər var ki bu sənətdə. Artıq biz nə iş görürsən? Üçün... Paltar yuyursan, qab yuyursan, nə iş görürsən? Yo, hər mahnını biz... Mən çox üzərində əziyyət çəkirəm də. Mən çox titiz adamam. Dəhşət titiz adamam. Mən çalışmışam, görmüşəm, yəni, düz deyil. Yəni, məsuliyyət tavanına kimi səsləndirmə filan hamısında özüm aranjmandan sıfırdan oturursan. Özüm iştirak eləyirəm. Hamısında bütün vaxtım gedir. Ona görə də o qədər şeylər var ki, mahnılar var ki, onları özüm oxumaq istəyirəm. Yazdığım mahnıları. Onlardan bir konsert şəklində hazır, albom şəklində hazırlamaq istəyirəm. Ondan sonra bu gələcəkdə olan bir şeylər də bir şeydən, bilirsiniz necə, mən biraz ara verdim. Çox ara verdim çox arada, ara verdim, bəli. Və indi qayıtmaq şeyində, dönəmindəyəm. İnşallah da qayıtmışam. İki də mahnılarım çıxdı və sevildi. Bax, belə davam eləmək lazımdır. Onu artıq bir yol kimi fikirləşirəm. Çox, bilirsən nə istəyərdim? Afişada Elçin Cəfərovun bu olacaq gecəsi. Mütləq. Çox bu Allahın izniylə. Hamı da gələr. Bu olacaq. Hamı da bilet alar, gələr. Bəli. Bilirsiniz, o gün Elçinin özü bir yaxşı söz dedi. Dedi ki, mənim mahnılarımın və mənim sənətimlə, yəni məşğul olduğumun bir dönəmi var idi ki, bütün mahnılar hit olurdu. Aha. Arxa-arxaya sərasər. Və o zaman mən tənbəllik edib konsert tənbəllik vermədim. Tənbəllik bilirsiniz necədir? Tənbəllik qıraqdan elə görsənir. Qıraqdan elə görsənir. Allah Taala hərəni bir cür yaradıb. Yəni, sən bir başqa onun, təbiətdə insansan. Bax, bilirsiniz necədir? Bilirsiniz necədir? O tənbəllik var, məsəl üçün, susur-susur, durur-durur, birdən partlayış edir. Yəni ki, elə adam var ki, belə sürətlə gedir. Elə adam var, gözləyir, fikirləşir, daha tez addım ata bilir. Mən də o cürəm. Dayanıram layihə olandan olana. Sən eləsən. Mən hər zaman, məndə heç vaxt starlıq havası olmayıb. Amma çox sevinirəm ki, az da olsa bir yerim var. Bizdə Azərbaycanda ümumiyyətlə sənətçini efirdə görməyəndə öz doğmalarımız da deyir ki, artıq tənbəllik edirsən efirlərə çıxmağa. Yəni, verilişə getmirsənsə, görünmürsənsə, artıq özünə bu vaxtı ayırmaq istəmirsən, gedin verilişə. Aha. Amma sənət insanlarının depressiyaları olur. Çox, yaradıcı çox, insanların yaradıcı insan. Depressiyası olur və onların yanında onlara təkan verən insan olmalıdır. Bu çox belə, mən sizə deyim ki, yazılmayan qanun deyil, bu vacibdir. Motivasiya verilməli. Yəni ailə də ola bilər, yaxın dost da ola yox, bilər. Yox, o məsələn, düzünü sizə deyim, səmimi deyim, ailə üzvü olmalı deyil. Deyilmi? O,
o senin yanında işçin olmalıdır. O seni gelip evden çıkartmalıdır. Aparmalıdır. Bilirsən necə getməlisən ora. Saçın bax belə, nə bilim, ağzın əyri getməlisən. Amma gəlin bir şey də deyək. Studiyaya girməlisən. Deməli sən aş bezdirdin. Ceyhun, bax deyirsən, belə tənbəllik bəzən şəxsi həyatımızda baş verən belə də xoşa gəlməz hadisələr də bizi depressiyaya salır. O bir tərəfdən. Amma yaradıcı insanda, yaradıcı insanda, bunu məndən yaşda böyük musiqiçilərimiz mənə deyəndə, mən onları başa düşmürdüm. Hətta mən deyirdim ki, bu sadəcə olaraq bir bəhanədir. Onlar deyəndə ki, yaradıcı insanda depressiyalar olur. Mən inanmıram. Bax, bir mahnı təqdim eləyirik, düzdür. O mahnının addaçası gəlməyəndə bizə, cavabı geri dönüşü olmayanda, biz gündə bir dənə mahnı, hər ay mahnını çıxar təqdim elə ki, o bax Elçin deyir ki, mən nə yaxşı ki, mən dönüş eləyəndə mahnılarım sevildi. O ona təkan verdi, o qolqanad verdi ki, mən efirərəsim. Bir də ki, bu depresiya məqamları olur. O deyir ki, məsəl üçün... Olmalıdır o depresiyalar. Baş verir də, ümumiyyətlə, hər insanda var bu şeylər. Sadəcə biz həssas olduğumuz üçün bu bizdə görsənir. Amma mən bu yaxınlarda o qədər böyük bir şey öyrənmişəm ki, yəni sən depresiyada olduğun nəyə görə olmuşsansa və sən yaradıcısansa, o məqamdan istifadə etməlisən. Hansı məqamdasa, məsəl üçün hava bulutludur, nə bilim, kövrəysən, otur yaz da, yəni bunu bəstələ, bu real olan və səmimi olan bir şeydir. Yanında adam olmalıdır, bu da deyil. Mən artıq adam lazımdır, adamsız olmur. Özüm onu eləməyə başlamışam və mənə çox sevindirir rəqiqətən. Yandır, get. Sən məmcam, ayanın, ayan bir dənə söz deyir, sonraki o belə başının yerlənməlidir. Sən məmcam, bir dənə deyilə ayan onu. Statusumu bilirəm. Baş yerlənir. Aycan, buyur əzizim. Gözəl insanlarla, siz elə bilirsiniz ki, biz hər gün görüşürük, verilişdən verilişə görüşürük. İndi hamımızın ürəyi açılıb, sən orada danışırsan. Nə danışırdınız? Biz də danışırıq yaradıcılığımızdan. Bu belə, bu belə, istəyirik belə olsun, belə olsun, belə olsun. Yəni demək istəyirəm ki, sağ olunuz ki, bizi belə komandaya... Elçinin dediyinə gəldik də, anından istifadə edirik. Anından istifadə etmək, bəli. Mən bir aktrisa kimi Sevincdən soruşmaq istəyirəm, həm vaxt azlığıdır, sonra da biz Elçindən bir mahnı alacaq. Hansısa bir rolü nə oynamaq istəyirsən, hər birimizin ürəyində var ki, mən bunu yaradaram. Nə qalıb ürəyində arzun ki, məhz aktrisa kimi, səni həm dramda görmüşük, Sevicka, həm komediya janrında, maşallah bu çox gözəl bir şeydir ki, hər janrda özünü göstərə bilirsən. Amma içində olur ki, mən bunu necə yaradardım? Mən senari yaza bilmirəm, amma vaxtıqən bir ideyam olmuşdu ki, nə vaxtsa rəqqasəni oynamaq istəyərdim. Maraqlı idi mənə ki, İşitmə qabiliyyətini, görmə qabiliyyətini itirək. Rəqslə məşğul ola bilərmə? Özü üçün bir beynində bəlkə ritmləri tuta bilər. Ya bəlkə də bir avariyaya düşüb ondan sonra nəsə olub. Avtoqəzada nəyəsə itirib, bəli. Yəni, o insanın öyrəşdiyi həyatdan, mühitdən çıxıb və digər bir həyata öyrəşib və özlüyünü qorumaq. Əslində, bir sosial çağırışdır bu həm də. Filmin içində. Berin Saati oynamışdı bir gözünü itirmiş qadını. Bəli, bəli, bəli. Dəhşət oynamışdı. Mən elə bilirdim ki, o qız doğrudan görmür. Bəli, bunu bizim Sevinc oynayar. Məncə, Sevə xanım. Çox ideyal. Yəni, hələ bizim istədiyimiz, özünün tam ürəkdən istədiyi baş rolünü oynamayıb. Bilirəm, ona görə dedim. Biz onu gözləyirik. Yəni, o xasiyyəti, yəni aktrisalıq o qədər gözəldir ki, həqiqətən, görünüşü, üzünün görünüşü. Gözəlim! Mən inanıram ki, onu sən nə vaxtsa reallaşdıracaqsan. Uğur arzuluyram hər birinizə. Ayan, yaxşı xəbərlər gözləyirik səndən. İnşallah, təşəkkür edirəm. Doğrudan da sevə-sevə gəldim. Çox sağ ol. 1-2-3 belə efir var ki, ora ürək rahatlığından rahat gəlirəm. Sağ olun ki, bu şəraiti bizim üçün yaradırsınız. Dostlarıma da təşəkkür edirəm ki, bugün burada enerji belə bolluğu yaşadım. Dost görüşü oldu. Dost görüşü oldu, bəli. Və bizi izləyənlərə ən çox təşəkkür edirəm ki, zamanınızı ayırıb bizi izləyirsiniz. Lotariyadan sonra biz izləyirsiniz. Və beləliklə, Ceyhun, təşəkkür edirəm əzizim. Hər birinizə çox sağ olun deyirəm. Ceyhun, özünü yaxşı apar, heç də bunu demək istəyirdim.
Bundan belli şu an. Elçin, indi bizim için okuyacak. Sabah şembe, bazar, istirahat edin. Hava da isinir. Alem deyicek. Yaz gelir. Oynasın. Biri kız, biri oğlan, iki uşak oynasın.